Hər bir Android smartfonda fayllarınıza daha rahat baxmaq və onları asan yolla idarə etmək üçün fayl menecer tətbiqi yüklü gəlir. Əsasən, fayllara baxıb lazımsızlarını aradan qaldırmaq üçün istifadə etdiyimiz belə əplər adətən ya ləng işləyir, ya da qarışıq menyularla bəzədilir. Google hər bir lazımlı tətbiqdə olduğu kimi bu tip fayl menecerlər üçün də öz alternativini təqdim edir. Azacell-in təqdimatında Tech Tips rubrikasını izləyirsiniz. Bunun fayl menecer tətbiqi şirkətin bütün tətbiq etmələrində olan dizayn dilini daşıyır. Sadə rənglər və asan idarə olunan menyularla dizayn edilən tətbiqə daxil olan kimi telefonunuzun daxili yaddaşını skan etməyə başlayır. Az sonra lazımsız fayların ölçüsünü sizə göstərir. Bu fayları birdəfəlik və ya hər birinin hansı tətbiqə aid olduğuna baxıb spesifik formada silə bilərsiniz. Bu tətbiq eyni zamanda sizə oxşar və birdən artıq olan eyni fayları göstərir və bir toxunuşla onları silmək imkanı verir. Eyni zamanda bütün WhatsApp media fayllarını, istifadə etmədiyiniz tətbiqləri də Google Files-ın köməyi ilə bir toxunuşla silə bilərsiniz. Daha çox texnoloji sulardan xəbər olmaq üçün YouTube kanalımıza abunə olmağı və bizi Instagramda izləməyi unutmayın.